Salam şagirdlər, bugünkü mövzumuz 9-cu sinif müxtəlif mühitlərdə elektrik cərəyanı. Hansı mühitləri nəzərdən keçirəcəyik? Metallar, məhlullar, vakuum, qazlar və yarımkeçiricilər. Bildiyiniz kimi, metallar daxilində atomlar sərbəst elektronlar yarada bilir. Onlar valent elektronlarını sərbəst hala keçirirlər və bu şəkildə yükdaşıyıcılar yaranır. Metallar üçün ohm qanunu ödənilir. Gördüyünüz kimi, cərəyan şiddəti gərginlikdən düzgün tənasib asılıdır və cərəyan şiddəti ilə gərginlik ifadəsi i bərabər u bölünsün r şəklində yazılır. Burada r elektrik müqaviməti olub, nə gərginlikdən, nə də cərəyan şiddətinin aslı deyil. Elektrik müqaviməti yadınızdadırsa biz ρL bölünsün s düsturu yazmışdıq, yəni naqilin həndəsi ölçülərindən və onun materialının növündən asılıdır. Bugün isə metal naqillərin müqavimətinin başqa bir parametrdən asılıdır, yəni temperaturdan asılıdığına baxacaq. Gördüyünüz kimi, R bərabərdir E0, mötərzidə 1 plus alfa delta T və ya xüsusi müqamət üçün Rho bərabərdir Rho0 bulsun 1 plus alfa delta T şəklində yazılan ifadələrimiz var. Deməli, metal naqillərin müqaməti temperaturdan xətti olaraq düz asılıdır. Burada E0 0 dərəcə Celsiusdakı müqamətdir, R isə ixtiyari temperaturda götürülmüş müqamətdir. Eyni şəkildə Rho0 0 dərəcə Celsiusdakı metal naqilin müqamətidir, Rho isə İxtiyari bir temperaturda metal naqilin xüsusi müqavimətidir. Delta T burada temperatur dəyişməsidir. Alfa isə müqavimətin temperatur əmsalı. Müqavimətin temperatur əmsalı metal naqillər üçün müsbət qiymətə malikdir. Ona görə də qrafikdə gördüyünüz kimi xətti olaraq müqavimət artır. Alfanı bu ifadədən çıxarsaq, alfa bərabərdir L0 bölünmüş L0 vur delta T ifadəsi alır. Ona görə də müqavimətin temperatur əmsalı ilə bağlı belə bir tərif deyilir. Metal naqilin 1 kelvin qızdırılması zamanı müqavimətin nisbi dəyişməsinə bərabər olan kəmiyyət müqavimətin temperatur əmsalı adlanır. Müqavimətin temperatur əmsalının vahidi təbii ki 1 bölünsün kelvin və ya kelvin üstündə mənfi 1 olacaq. Kamerlin Gonnes deyə bir alim belə bir təklif irəli sürmüşdür. Əgər metal naqillərin müqaviməti temperatur artırsa, əgər biz onların müqavimətini azaltmaq istəsək, deməli temperaturu azaltmalıyıq. Temperaturu azaltdıqca metal naqilin müqaviməti azalır. Baxın, qrafikdə gördüyünüz kimi temperatur azaldıqca müqavimət azalacaq və elə bir temperatur gəlir ki, müqavimət ani olaraq sıfıra düşür. Belə temperatura adlanır böhran temperaturu və artıq bu vəziyyətdə metallar ifrat keçirici adlanır. Yəni cərəyanı ifrat dərəcədə keçirmə qabiliyyətinə malik olur. İfrat keçiricilər normal metallardan belə fərqlənir ki, metallarda istilik ayrıldığına baxmayaraq ifrat keçiricilərdə istilik ayrılır. İkinci mühitimiz isə məhlullardır. Məhlulları bəzən elektrolit adlandırırlar. Əslində elektrolitlərin tərifi bu şəkildə deyilir. Məhlul və ya ərintiləri elektrik cərəyanı keçirən maddələr elektrolit adlanır. Saf su bildiyimiz kimi elektrik cərəyanı keçirmir. Saf su elektrik cərəyanı keçirmədiyinə görə biz artıq onun içərisində kimyəvi birləşmələr daxil edirik. Kimyəvi birləşmələrin məhlul daxilində ionlara parçalanması elektrolitik disosiasiya. Elektrolitik disosiasiya baş verir və həmin kimyəvi birləşmə ionlara parçalanır. Müsbət və mənfi ionlar. Deməli, məhlullar daxilində elektrik yükdaşıyıcısı müsbət və mənfi ionlardır. Məhlullar da metallar kimi ohm qanununa tabi olur. Lakin qrafikdə gördüyünüz kimi gərginliyin müəyyən bir qiymətindən sonra cərəyan yaranmağa başlayır. Bu da ionların məhlul daxilində müqavimətə rast gəlməsi ilə izah olunur. Metal naqillərdən fərqli olaraq məhlullarda alfa, yəni müqavimətin temperatur əmsalı mənfi qiymətə malikdir, sıfırdan kiçikdir və qrafikdə gördüyünüz kimi xüsusi müqavimət temperatur artdıqca xətti olaraq azalır. Bunun da səbəbi nədir? Çünki məhlulda bildiyiniz kimi temperatur artdıqca orada kimyəvi birləşmələrin, buzların və ya turşuların həll olma qabiliyyəti artır, ionların sayı çoxalır. Burada ionlar yarandığından sonra onlar elektrodlara tərəf, anod və katoda tərəf hərəkət edəcək. Gördüyünüz kimi müsbət ionlar, yəni kationlar, mənfi yüklü elektroda, yəni katoda tərəf edəcəkdir. Mənfi yüklü anionlar isə müsbət yüklü elektroda, yəni anoda tərəf hərəkət edəcəkdir. Və bu şəkildə dövrədə cərəyan əmələ gələcəkdir. Ampermetr müəyyən bir cərəyan şiddətini göstərəcəkdir. Elektrodlar üzərində maddə toplanması hadisəsi isə elektroliz adlanır. Elektroliz üçün Faradeyin iki qanunu vardır. Birinci qanun bu şəkildə M bərabərdir K, Q. Burada Q elektrik yükü, M
elektrodlar üzerinde ayrılan kütle, K ise elektroçimyevi ekvivalent adlanır. Tabii ki burada Q'nun ifadesini İT şeklinde yazsak, üst durumumuz böyle olacak. Cereyan şiddetinin əvəzinə U bölünsün, geri yaza bilərik veya elektrik gücünün əvəzinə enerji bölünmüş cereyanın ifadesini yazmaq olar. Deməli, burada elektroçimyevi ekvivalent kütlə bölünmüş yük ifadəsindən hesablana bilər. Buna görə də Faraday ikinci qanunu yazır və elektroçimyevi ekvivalentin bir ionun kütləsinin onun yüklə nisbəti şəklində hesablanır. Və buradan alınır ki, bir bölünsün Y, N, burada Y elementar yükdür, N Avogadro sabiti, M molyar kütlə, N isə həmin birləşmədəki element atomunun valentliyidir. Deməli, elektroçimyevi ekvivalent kimyəvi birləşmə daxilindəki həmin elementin molyar kütləsi, N isə onun valentliyidir. Üçüncü mit, vakum. Vakum bildiyimiz kimi içərisində heç bir maddə olmayan bir fəzadır. Və vakum da təbii ki, ilk başda insan ağlına gəlir ki, vakum elektrik cərəyanı keçirtməyəcək. Bəs elektrik cərəyanı keçirtmək üçün nə etmək lazım? Ona görə də məsələn burada gördüyünüz kimi vakum diodu təsvir edilmişdir. Bura üzəri şüşə ilə örtülü olan bir sistemdir və daxilində vakumdur. Və biz katod və anod yerləşdiririk. Daha sonra katod közərmə teli vasitəsilə qızdırılır. Katod qızdırılarkən, katodun səthi təbii ki metaldır və metalları qızdırarkən özündən elektron buraxmağa başlayır. Və artıq bu boş mühitin içərisində yük daşıyıcılar yaranır. Deməli, vakumda yük daşıyıcılar elektronlardır. Elektronlar anoda çatdıqdan sonra dövrədə artıq cəryan yaranacaq. Metallar qızarkən elektron şualandırırsa, bu termoelektron emissiya emissiya ingilisindən tərcümə edə emission şualanma deməkdir bildiyiniz kimi. Ona görə də bəzən buna metalların qızarkən özündən elektron buraxması da deyilir. Voltamper xarakteristikasına nəzərdən keçirsək, gördüyünüz kimi əvvəlcə gərginliyi artırdıqca cərəyan şiddəti artır. Məsələn deyək ki biz bunu müəyyən bir temperatura qədər qızdırdıq və n sayda buradan elektron çıxdı. Amma çıxan elektronların əsas vacib olan hissəsi onların anoda çatır. Yəni, anoda çatan elektronların sayı qədər bizim nəyimiz olacaqdır, cəryanımız olacaq. Deməli, ilk başlarda gərginliyi artırdıqsa, çıxan elektronların sayı dəyişmir, amma anoda çatan elektronların sayı artır. Və elə bir an gəlir ki, katoddan çıxan bütün elektronlar anoda çatırlar. Belə hal doyma cəryan şiddəti adlanır. Doyma cəryan şiddətini dəyişmək üçün isə katodun temperaturunu dəyişmək lazımdır. Temperatur nə qədər çox olarsa, metalı tərk edən elektronların sayı bir o qədər çox olar, və beləcə biz doyma cərəyan şiddətini artıra bilərik. Vakum diodunun dövrəyə birləşdirilmiş halı təsvir edilmişdir. Bu elektrik dövrəsini gördüyünüz kimi. Burada elektrik filtəsi vasitəsilə katod qızdırılacaq. Katod təbii ki, mənfi qütbə qoşulmalıdır. Anod isə müsbət qütbə qoşulur. Və elektronlar artıq anoda çatdıqdan sonra dövrədə artıq cərəyan yaranacaqdır. Yenə ampermetrimiz cərəyan şiddətini göstərəcəkdir. Vakumda elektrik cərəyanı dediyimiz kimi əsasən termoelektron emissiya vasitəsilə yaradılır və iş prinsipi termoelektron emissiya əsasən iki cihaz var. Biri ilə baxdığımız vakum diodu, vakum diodundan dəyişən cərəyan dövrəsində istifadə olunur, dəyişən cərəyanı düzləndirir. İkinci cihazı isə elektron şua borusu. Elektron şua borusu köhnə televizorların daxilində bu şəkildə gördüyünüz sxemi verilib. Bu şəkildə bir cihazdır və elektrik siqnallarını sürətləndirərək işıq selinə, işıq siqnallarına çevirir. Dördüncü mühitimiz qazlardır. Qazlar da bildiyimiz kimi neytral halda, onun atomları da neytral olacaq və yük daşıyıcı yoxdur. Ona görə də yenə xarici bir təsirə ehtiyacımız var. Qazları ionlaşdırmaqla onda elektron və nisbət ionlar əldə olur. Neytral bir qaz atomunun üzərinə ionlaşdırıcı ilə təsir etsək, ionlaşdırıcı olaraq adətən ultrabənövşə və ya rentgen şüaları istifadə olunur. Və atomun üzərinə bu şualar düşdüyü zaman oradan elektron qopur. Elektron qopmuş neytral atom müsbət ion adlanır. Və bu çıxan elektronlar digər neytral atomlarla toqquşaraq onları mənfi iona çevirir. Deməli, qazlarda yük daşıyıcılar həm müsbət və mənfi ionlar, həm də elektronlardır. Qazlardan elektrik cərəyanın keçməsi qaz boşalması adlanır. Və qrafikdə gördüyünüz kimi volt-amper xarakteristikası cərəyan şiddətinin gəlin asılılığı bu şəkildədir. Burada bir məsələni diqqətə yetirmək lazımdır ki, məsələn deyək ki, bizim bu artıq bir şüşədir. Şüşə daxilində
olan gaz atomlarıdır. Yani balon şeklinde düşünebilirsiniz bunu. Bunun içerisinde biz iyonlaştırıcı vasıtasıyla şualar gönderirik ve atomlar bu zaman iyonlaşır. Yani elektronlar çıkmaya başlayır ve tabii ki artık biz bütün atomları iyonlaştırdıktan sonra doyma halı yaranır. Yani bütün elektronlar artık ceryan yaradır, ona göre doyma halı yaranır. Lakin iyonlaştırıcının təsiri kesildikten sonra bu zerrecikler, iyonlar veya elektronlar katodla toqquşaraq katoddan elektron çıxarırlar ve gördüğünüz kimi grafikte de ceryan şiddeti yine doyma həddindən sonra müeyyən qədər artır. Ona göre deyirik ki, OB hissesi, grafikteki OB hissesi qeyri-müstəqil qaz boşalması adlanır. Qeyri-müstəqil qaz boşalması deyiləndə iyonlaşdırıcının təsiriyle baş veren boşalmadır. BC hissesi isə müstəqil qaz boşalması. Müstəqil qaz boşalması isə iyonlaşdırıcının təsiri kəsildikdən sonra öz başına baş veren boşalmadır. İyonlaşma enerjisi kimyadan da bilirsiniz. Neytral atomdan bir elektron koparmak için lazım olan minimal enerji iyonlaşma enerjisi adlanır. Ve iyonlaşma enerjisi heç bir xarici kəmiyyətdən asılı deyil, yalnız materialın növündən, yəni atomun, hansı atom olduğundan asılıdır. Dediyimiz kimi, boşalmanın burada iki növ var, qeyri-müstəqil və müstəqil boşalma. Müstəqil boşalmanın da özlüyündə dörd növ vardır. Burada gördüyünüz kimi tazlı boşalma, tazlı boşalma elektrik dirəklərində gördüyümüz o qızılcım şəklində yaranır. Həmin o boşalmadır. Alovsuz boşalma reklam borularında istifadə olunur. Gövsüz boşalma qaynaq eləmək üçün istifadə olunur. Qızılcımlı boşalma isə ildırım çatarkən onun mənzərəsini müşahidə edirik biz. Qızılcımlı boşalma əmələ gəlir. Qazlarla bağlı deyəcəyimiz son bir şey isə budur ki, qazlar kifayət qədər iyonlaşdığı zaman özlərini plazma şəklində aparır. Ulduzlarda veya günəşin səthində olan qazlar artıq plazma halındadır. Beşinci ve sonuncu mühitimiz yarım keçiricilər. Yarım keçiricilər adından da göründüyü kimi metallar kadar yaxşı keçirmirlər ceryanı, lakin dielektrik kadar da pis deyilir. Yəni orta keçiricilik qabiliyyətine malikdirlər. Yarım keçiriciler Mendeleyev dövr cədvəlində 4-6 qrup elementlerinden təşkil olunur. Məsələn, silisium, germanium, arsen veya kürtdən istifadə olunur. Və yarım keçiriciler burada gördüğünüz kimi silisium nümunə olarak göstermişim. Silisium 4 valentlidir bildiğiniz kimi və onun etrafında elektronlar zayıf rabitədədirlər. Və biraz onları qızdıran zaman, temperatur artan zaman o valent elektronlar qopmağa başlayır. Valent elektronlar qopur və bu şəkildə biz əgər potensiallar fərqi yerləşdirsək, yəni gərginliklə təmin etsək, artıq o elektronlar müsbətə doğru, müsbət yüklü potensiala doğru daha doğrusu müsbət qütbə doğru hərəkət eləməyə başlayacaqdır və bu şəkildə dövrədə cəryan yaranacaqdır. Baxın, qrafikdə gördüyünüz kimi temperatur artdıqca yarım keçiricilərin müqaviməti azalır. Yəni nə qədər temperatur çox olarsa, orada qırılan elektronların, qopan elektronların sayı bir o qədər artacaqdır və nəticədə cəryanımız güclənəcəkdir. Və bu dediyimiz kimi rabitədən qırılan elektronların yerində boşluq yaranır. Həmin boşluqlar deşiklər adlanır. Elektronlar, məsələn, bu gördüyünüz şəkildə sağa doğru deyək hərəkət edirsə, o zaman deşiklərin istiqaməti sola doğru meyilləyəcək. Məsələn, burada gördüyünüz kimi buradan elektron çıxdı, gəldi bu hissəyə, o zaman deşik buradakı deşik sol tərəfə meyilləyəcək. Ona görə də yarım keçiricilərdə elektronlar və deşiklər vasitəsilə cərəyan yaranır və onların yayılma istiqaməti bir-birinə əks olur. Yarım keçiricilərin keçiriciliyi iki cür olur, N-tip və ya P-tip keçiricilik. N-tip keçiricilik elektron keçiriciliyi də adlanır. Yəni elektronlar sayəsində yarım keçiricilərdən cəryanın keçməsi N-tip keçiriciliyi və ya elektron keçiriciliyi adlanır. Deşiklər sayəsində yaranan cəryan isə P-tip keçiriciliyi və ya deşik keçiriciliyi adlanır. Yarım keçiricilər iki cür olur. Məxsusi keçiricilər, bir də aşkarlı keçiricilər. Məxsusi keçiricilərdə elektronların və deşiklərin sayı təxminən bir-birinə bərabər. Lakin bəzən yarım keçiricilərin keçiricilik qabiliyyətini dəyişmək üçün aşkarlardan istifadə olunur. Yəni, başqa bir yarım keçirici daxil edilir. Daxil edilən aşkarlar iki cür olur. Donor aşkarlar və akseptor aşkarlar. Aşkar kimi daxil edilən elementin valentliyi yarım keçiricinin valentliyindən böyük olarsa, o zaman belə aşkar donor aşkar adlanır. Donor aşkarda gördüyünüz kimi elektronların sayı deşiklərin sayından çox olur. Məsələn, silisium 4-cü qrup elementidir, arsen isə 5-ci qrup elementidir. 5-ci qrup elementin valentliyi 4-cü qrup elementində
balitliyinə təbii üçün böyükdür və arsen artıq elektronlardan birini verərək müsbət iona çevrilmişdir. Deməli, artıq elektronunu verdiyinə görə burada artıq elektronların sayı çox olacaqdır və arsen donor aşkar olacaq. Akseptor aşkarları isə onların valentliyi yarım keçiricinin valentliyindən kiçik olur. Və buna görə də daxil edilən, məsələn, indium elementi burada daxil edilir. Indium atomunun valentliyi 3-dür, silisium isə 4-dür. Indium daxil olduğu zaman silisiumun artıq elektronlarından bir dənəsini özünə cəzb eləyir və nəticədə mənfi yüklənmiş olur. Deməli, silisium daxilindəki elektronların sayını azaltdığına görə elektronların sayı deşiklərin sayından az olur. Belə aşkarlara akseptor aşkarlar deyilir. Yarım keçiricilərdən istifadə edilir bir sıra cihazlar hazırlanmışdır. Onların dördünü nəzərdən keçirək. Birincisi yarım keçirici diyoddur. Yarım keçirici diod vakum diodu kimi dəyişən cəryanı düzləndirmək üçün istifadə olunur və iş prinsipi PN keçidinə əsaslanır. Şəkildə gördüyünüz kimi onun sxematik təsviri bu şəkildədir. PN, yəni burada əslində cəryan istiqaməti və burada verilən oxun istiqamətində yönəlir. Yarım keçirici diodun deməli iş prinsipi PN keçidinə əsaslanır və dəyişən cəryanı düzləndirmək üçün istifadə olunur dedik. Transistor eyni şəkildə PN keçidinə əsaslanır iş prinsipi və 3 hissədən ibarət olur. Emitter, baza və kollektor. Burada emitterdən gələn cəryan şiddəti, ümumi cəryan şiddəti baza və kollektordakı cəryan şiddətlərinin cəminə bərabər olur. Transistor isə zəif elektromaqnit dalğaları düzləndirmək üçün istifadə olunur. Növbəti bir cihaz termistor adlanır. Termistor adından da göründüyü kimi termometr rolunun yürəsində, yəni temperaturu ölçür və onun iş prinsipi müqavimətin temperaturdan tərs asılı olması əsaslanır. Qrafikdə də əvvəl demişdik, yarım keçiricilərdə müqavimət temperaturdan tərs asılıdır. Deməli, termistorun müqaviməti temperatur artdıqca azalır. Növbəti bir cihazımız isə fotorezistordur. Foto bildiyimiz bir işıq deməkdir, rezistor isə müqavimətdir. İşığın təsiri ilə müqavimətin dəyişməsi nə əsaslanır? İşığın intensivliyini artırdıqca fotorezistorun müqaviməti azalır və bu şəkildə dövrədə cəryan şiddəti artmış olur. Diqqətinizə görə təşəkkürlər.